Qur'anı dəstəmazsız oxumaq olar mı? Gusul halında necə oxumaq olar mı? Qur'anı dəstəmazsız oxumaq olar bu şərtlə ki, əlinizi Qur'anın xəttinə, bədəninizi Qur'anın xəttinə yetirməyəsiniz, Qur'anla təmasda olmayaansınız, amma gusulla halda da Qur'anı oxumaq olar, lakin məşruuddur. Bəzi gusullarda 7 aydan çox oxumaq məkrühdür, bəzi gusullarda mütləq şəkildə məşruuddur, yəni savabı azdır. Amma səcdə ayələrini oxumaq üçün 4 surədə bizim səcdə ayəmiz vardır. O zaman səcdə ayələrini oxumaq haramdır. Olmaz bu şəxslərin dəstəmasız oxumaq, amma qusullu oxumaq olmaz, haramdır. Bəzi müctəhidlər də buyururlar, ümumiyyətlə səcdə olan nəinki ayəni, hətta surəni, hətta surənin Bismillahir-Rahmanir-Rahim cümləsinin ayəsindən b hərfinə də deməy buna haramdır.